Noyabrın 28-də Türkmenistanın paytaxtı Aşqabadda keçirilən İqtisadi Əməkdaşlıq Təşkilatının 15-ci zirvə görüşündə İƏT üzv olan ölkələr Azərbaycanı 2-ci Qarabağ müharibəsində qazandığı qələbə ilə bağlı təbrik etdi. Ancaq bu adi təbrik deyildi. Birinci ona görə ki, ilk dəfə olaraq belə bir təbrik beynəlxalq səviyyədə hazırlanan qətnamədə öz əksini tapıb. İkincisi isə İƏT üzv olan 3 ölkə Qazaxıstan, Qırğızıstan və Tacikistan həm də Ermənistanın da üzv olduğu Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatının iştirakçılarıdır. Millət vəkili Fazil Mustafa KTMT-yə üzv olan ölkələrin Azərbaycanın ərazi bütövlüyünə dəstək verməsinin Ermənistana ağırlı təsir etdiyini qeyd edib. Ermənistana ümumiyyətlə, təbii ki, bunlar ağırlı təsir edir, amma Ermənistanın başqa yolu yoxdur. Ermənistan istəyir həm bəhşilik eləsin, həm də ki, normal dünyada davranışları qəbul olunsun, bu mümkün deyil. Ya vəhşi olmalısan, ya mədəni. Ermənistanı bu kimi çağırışlar, bu kimi qərarlar mədəniləşdirməyə xidmət edən addımlardır. Əslində, Ermənistan başa düşdü, o xeyrinə olan addımdır. Çünki bir də vəhşi bir xislətini işə salıb, başqalarının torpağını qəsb edib, hansısa bir burada cinayətlər törətdi. Milli Məclisin üzvü Ramin Məmmədov isə deyir ki, aparıcı ölkələr Ermənistanla uzun müddətdir bir təşkilatda təmsil olunmalarına baxmayaraq, Qarabağı Azərbaycanın ayrılmaz ərazisi kimi qəbul etdiklərini nümayiş etdirirlər. Azərbaycan ümumilikdə beynəlxalq təşkilatlar çərçivəsində əməkdaşlığa çox böyük, mühüm yer verən ölkələr sırasındadır və bütün dünya təşkilatları, o cümlədən o təşkilatlara üzv olan ölkələr Azərbaycanı dayanıqlı və kifayət qədər etibarlı tərəfdaş kimi qəbul etməkdədir. İqtisadi əməkdaşlıq təşkilatı da son illərdə artan aktivliyi ilə seçilən beynəlxalq təşkilatlardan biridir və böyük coğrafiyanı əhatə edən bu təşkilat istər əhali, istər iqtisadi potensialına görə dünya ictimaiyyətinin, dünya dövlətlərinin marağını kəsb edən dövlətlərdən biridir. Ümumilikdə, əgər bir neçə təşkilatın paralel olaraq Azərbaycan-Ermənistan münaqişəsi ilə bağlı mövqeyinə, Azərbaycan-Ermənistan bundan post-münaqişə dövründəki əməkdaşlığına dair verdikləri proqnoz və münasibətə nəzər salsaq, çox aydın şəkildə görəcəyik ki, Ermənistanla münasibətlərinin asılı olmayaraq Azərbaycanın ərazi bütövlüyü, Azərbaycanın apardığı haqq iş, beynəlxalq hüququn norma və prinsiplərinə əsaslanan siyasətini bütün dünya ictimaiyyəti yekdilliklə qəbul etməkdədir. Politoloq Zaur Məmmədovun isə məsələyə yanaşması belə olur. Ermənistanın özünün hərbi siyasi təşkilatda yer aldığı ölkələrin Azərbaycanı dəstəkləməsi, onları müxtəlif məsələlərdə söhbət indi post-müharibə dövründə artıq investisiya mühitindən və yeni layihələrdən gedir. Və eyni zamanda Azərbaycan ərazi bütövlüyünün dəstəklənməsi, müharibədə Azərbaycanın qalib gəlməsi ilə bağlı çağırışlardan gedir ki, bu kimi məsələlərdə biz çox yaxşı gördük ki, həmin dövlətlər Azərbaycanı bir mənalı şəkildə dəstəklədilər və bir daha İrəvan başa düşmüş oldu ki, əgər gələcəkdə, isə sərhəddə, isə Azərbaycanın Şuşa və Laçın əraziləri istiqamətində təxribatları əl atarsa, o zaman heç bir kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının üzvü onlara kömək etməyəcək. Zaur Məmmədov sonda onu da qeyd etdi ki, rəsmi Bakının Ermənistan və havadarları üzərində qələbə qazanmasının səbəblərindən biri məhz diplomatik müstəvidə iki tərəfli və çox tərəfli dövlətlər arası münasibətlərdə əldə etdiyi uğurlarla bağlıdır.